Çizgi filmin cedidi Osman. Takıya. Hadi. Kokos. Kakay. Özün sen. Kakay. Özün sen. Etvariden Osman benim dizimden sürüşmeye çalışır. Neyse. Sürüşeceksin de sensin Osman. Sürüşkendin. Aa, sürüşme böyle. Vlog işlerinde heç yaxşı deyiləm, heç bu vlog videosuna da oxşamadı. Osman'ın maceraları oldu bu videoda. Videonu altdan bəyənməyi və abunə deyilsiniz, abunə olmalı. Unutmayın, sürətlə oyun videoları çəkməyə davam edəcəm, amma arada belə hər gün video ata bilmədiyim üçün belə kiçik vlog tərzi videolar paylaşacağım. İlk vlogumuz belə oldu. Vlog sayılmadı, amma biz vlog sayaq geçsin. İnşallah davamı gələcək. Osman da orada nəsə eləyir və əmin və yavaş addımlarla irəliləyir.